Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Müğənni Rəqsani İsmailovanın qalmaqalı çıxışı mətbuatın gündəmindən düşmür. Bir az xəbər verir ki, ifaçılardan sonra bu dəfə də aparıcı Vüsalə Əlizadə sənətçinin tənqidinə tuş gəlib. Belə ki, Vüsalə proqramına çağırdığı ifaçılardan Rəqsanənin söylədiklərinə rəy bildirmələrini istəyib. Bu isə İsmailova tərəfindən xoş qarşılanmayıb. Müğənni sosial şəbəkə hesabında video yayımlayaraq aparıcıya irad bildirib, artıq istəmirəm, bu mövzu haqqında danışım. Vüsaləni çox istəyirəm. Ailə dostumuzdur. Münasibətimiz var. Amma deyəsən onun verilişində başqa mövzu yoxdur. Moskvadan kim Azərbaycana qayıdırsa proqram çağırıb deyir ki, Rəqsanə belə bir söz demişdi, bunu sizin haqqınızda söyləyib. Ay bacı, Moskvada başqa mövzu yox idi. Nə yaxşı ki, mən bu haqda danışdım deyə bildirib.